Qaraciyər metastazları ona yanaşma əslində çox profillidir, amma unutulmamalıdır ki, əməliyyat oluna bilən qaraciyər metastazları, əməliyyat oluna bilənlər ən yaxşı nəticələr onlardadır. Əgər xəstəliyin ilkin mərhələsi burada bizə çox bir şey verir. Əgər ilkin ocaq yoğun bağırsaqdırsa və ya hər hansı bir neyroendokrin törəmədirsə və ya başqa bir ocaqdırsa və ya tək metastazsa, biz bunların mütəcərrəh olaraq dəyərləndirib, cərrəh olaraq çıxarılmasında fayda vardır. Bunların içində alternativ metodlar var. Yəni, damar daxili kimyoterapiya verilə bilər, radioaktiv maddələr verilə bilər, damar daxili müxtəlif metodlar var və ya girib tümörü yandırmaq da mövcuddur. Müxtəlif, dediyim kimi, metodlar var. Qaraciyərin metastatik törəmələrin içində ən effektiv üsul cərrahi əməliyyatla çıxarılmasıdır. Yəni, bir xəstənin qaraciyərində metastaz varsa, mütləq o xəstəni bir qaraciyərlə məşğul olan cərrah görülməli və həmin cərrah tərəfindən qaraciyərindəki proses qiymətləndirilməlidir.